Sentyabrın 9'u saat 17.25'te, eleze de sentyabrın 9'u saat 19.15'te Rusya Sülmeramlarının müvekkati yerleştirildiği Azerbaycan arazisindeki gayri kanuni Ermeni silahlı desteleri ordumuzun Fizuli ve Xocavənd rayonları istiqamətlərində yerleşen mövqelerinin karşısında yeni səngərlər qazmağa cəhd ediblər. Bu barədə Müdafiə Nazirliyi az önce məlumat yayıb. Məlumata göre Azerbaycan ordusunun bölmeleri tarafından görülen təxirə salınmaz tedbirlerden sonra təxribatların karşısı alınıb ve karşı taraf işleri dərhal dayandırıb. Müdafiə Nazirliyi bir daha bildirir ki, sərhəddə baş veren təxribatlara ve gerginliğe göre bütün məsuliyyət tam olarak Ermənistan hərbi siyasi rəhbərliyinin üzerine düşür.